Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Sala deməkdir, sala. Və lügəti mənada dua deməkdir, dua. Ona görə də, amma şəri mənada isə təkbirdən, təkbirlə başlanan, qiyamla, rüku, səcdədən ibarət olunan və salamla qutaran ibadətin adıdır. Adıdır namaz. Və düzü, bu məsələyə fikir verin ki, lügətlə fikir versən şəriət başqadır. Ola bilsin, bir söz lügəti mənada bir məna versin, lakin şəriət gəlsin, ona başqa məna versin. Və belə də işlənilib. Yəni, ta ki, cənazə namazında lügəti mənada işlənilib namaz sözü, ərəbcə. Amma başqa namazda da şəri mənada işlənilib. Yəni, cənazə namazı fikir versə rükü yoxdur, səcdə, amma namazdır. Amma biz bilmişik ki, namaz nədir? Təkbirlə başlanan, rükü, səcdə, qiyam, onlar ibarət olan ibadətin adıdır, salamla qutaran. Amma cənazda yoxdur, cənazın lügəvi mənasındandır, aydındır. Və hətta şəriətdə də belə şey, bir söz lügəvi mənadan bir yerdə ola bilər, şəri mənada başqa yerdə ola bilər. Məsələn, ona görə də o deyənlər ki, namaz necə işləyirsən qılqinə, indi çıxıblar, Azərbaycan dilində qılmaq, namaz. Çünki deyirlər duadır, duanı da Azərbaycan dilində eləmək olar. Lügəvi mənada deyiblər namazı. Deyirlər, namaz dua deyilmi? Deyəcəksən, yox, namaz dua, namaz hansı namaz? Namaz sözü, hə, lügətdə duadır, ancaq şəriətdə duadır. Aydın da şəriətdə duadır. Və bu cür çaşdırılan, məsələn, görürsünüz, bəzi ərəbcə bilənlər görür ki, və təəccüblənən adam ki, ərəbcə bilməyən danışsa, adam deyər ki, bilmir. Və təəccüblənənsə, ərəbcə görür ki, idealiyən, Quran tərcüməsi, idealiyən, Quran tərcüməsi, o elə acı adamlar danışırlardan. Və məsələn, bəhanələrindən də gətirirlər ki, görür ki, yəni, ərəbcə oxusan, yəni Azərbaycanda ərəbcə başa düşməsə, ərəbcə düzgün oxumayacaq. Ola bilər. Lakin bu dəlil deyil ki, Azərbaycanca qılınmalıdır. Məsələn, bir də baxırdım, bir dənə verilişinə, bir dənə söz gətirdi, o nə budur? Hə, İyyəkə nə budur qəzələ yox. Yəni, nə budur, yəni vəhşilərəm. Lakin, o sözə fikir verirsiniz, orada əlifdir və üstündə sükun var. Yəni göbəklə deyilir, göbək atlanan vaxtdır. Nə budur, nə? Adında hər şey yoxdur. Heç sən atlan var, aydındır. Hələ bizdə deyilər nə budur, ya da nə budur. Bizdə heç kəs demir ki, nə budur, nə? Görsən, lakin şübhə salmaqsın, bidət əhli. Görsən, necə oxşar dəlillər gətirirlər. Həmçədə məsələn, dəlil də nə idi Azərbaycan dilindən? Çünki dedi ki, duanı Azərbaycan dilində eləmək olar. Bəli, duanı Azərbaycan dilində eləmək olar. Biz də deyirik ona. Və deyib ki, namaz da duadır. Namaz duadır lüğəti mənada, lakin şəri mənada yox. Namaz şəriə aiddir. Aydın şəri məsələlərə aiddir. Ona görə şəri məsələlərə şəriətlə yazmaq lazımdır namazı. Amma belə, yəni demək istəyirəm, bu məsələyə fikir ver. Lüğət ayrı deyil, şəriət ayrı. Ola bilsin, şəriət lügətə xilaf getsin. Bir məna getsin lügətdə, lakin xilaf çıxsın şəriət. Şəriət gəlsin, onu başqa məna versin. Yani məsələn, şirk. Peyğəmbər sağlasın, hədislərin birində göndərir sahabilərin birini Yəmənə, deyir ki, icazə verdim mən onlara şirk eləməyə. Aydın deyir, bunu bilməyən adam oxsa, deyir şirk eləmək olar. Onda, ya deyəcək, onda Quran, düzdür, Quran deməz düzdür. Düzdə öyl, onda deyəcək ki, bu hədis uydurmadır. Çünki Quran ziddir. Çünki gör ki, Peyğəmbər salsın deyir ki, mənə sözümü tutun Quranla, əgər düz gəlməsə, bilin ki, o mən deməmişəm. Lakin bu hədis də uydurmadır. Peyğəmbər fəhli şey deməyib. Amma qaldı ki, o hədis səhiddir. Lakin burada lüğəm mənadadır. Şirk, yəni nədir? Şərik. Yəni, ticarətdə şərik olmaq. Aydın da icazı verir. Aydın da fikir versən lüğətdə. Lüğətdə mənada heç nə yox, qorxulu şeydir. Amma şəriətdə qorxulu şeydir. Şəriətdə olaya əbədiyən cənnəlidir. Aydındır. Fikir versən. Və ya məsələn, bidət sözü. Bidət. Bidət yəni yeni bir şey. Belə lüğətin adı qorxuludur. Lakin şəri mənada qorxuludur.
Ve günahdır bidət eləmək. Peygamber sağ olsun deyir ki, hər bidət zəlalətdir. İstəyir yaxşısı olsun, istəyir pisi. Biz de ayrıblar, deyirlər yaxşı bidətlər var, pis bidətlər, amma yox. Peygamber sağ olsun deyir, hər bidət zəlalətdir, hər bidət. Və sonra deyir ki, və zəlalət dağdırdı, odda, cəhənnəmdədir. Yəni bidət də cəhənnəmə qoyar, o da yəni günahdır. Deməli, lügəti mənadaca qorxuludur, ona görə Ömər ibn Xattab radiyallahu anhu gəlib girəndə ki, Peyğəmbər salsın birisi də tərəvi namazı cəmanatla 4 gün qıldı, sonra qılmadı. Elə deyil. Yəni göstərdi ki, demək istəyir, dedi ki, sonra səbəbin dedi ki, fərz kimi başa düşərlər. Sonra ondan sonra cəmanatla qılmırdı, yəni çox vaxt qılmırdı, yəni ayrı-ayrı qılırdılar çox vaxt. Və Ömər ibn Xattabın vaxtında yığılır hamı, bir yerdə qılırlar cəmanatla. Onlar məscidə girəndə görür bu mənzərəni, gözəl mənzərədir, cəmaatla bir yerdə olmaq gözəldir. Deyir, ne'matul bidə həzihi. Bu bidətin neymətidir yəni. Bidət nə gözəl neymətdir bu əməl. Yəni bəzlə burada tən eləyib Ömər Xattaba, deyirlər, Ömər bidət eləyir və bidəti tərifləyib. Lakin bidəti tərifləyib lügəti mənada. Yəni Ömərin vaxtında, xilafətində bu təzə olur. O da çoxdandır, belə olmur, aydındır. Peyğəmbər sarsan bir cəmaatla qıldı, sonra tərk elədi. Lakin sonra bu gözəlliyi görəndə deyir, ne'matul bidə həzihi. Yəni bu bidətin neyməti nə gözəldir. Yəni neymətdir, yəni gözəl neymətdir, bidətdir bu. Yəni bu lügəti mənada, şəri mənada, amma şəri mənada bidət nədir, qorxuludur. Ona görə indi burada müəllif, rahimahullah indi bu məsələ olsun, indi gələcəkdə toxunacaq. Və ən birinci başlayır, bab, keyfə furizətə salavat fil isra. Necə israda namazlar fərz olundu. O hədis uzundur. Peyğəmbər sallallahu əleyhi və səlləm israda bu namazı fərz olunması barədə. İnşallah qalsın bu gələn dərsimizdə ki hədis uzundur, hamısını o hədisi oxuyaq. Mən məsələn məsləhət görəm bu, mən fikrüsünə də fikir versən yanmışam. Neçə oturub biraz fikirləşdim, fikrüsünə də fikdir, Buxarədə indi fik başlayır. Aydın da elə fikrüsünə də olan məsələ Buxarı gətirəcək. Aydın da hədislər vasitəsilə biz götürəcəyik. Ona görə elə bir təkrar çıxır. Təkrar çıxır ona görə. Mən məsləhət görəm, həlli Buxarını oxuyaq. İndi ola bilər...